mənim yaşadığım Ağsu və İsmayıllı şəhərində bu uşaqlar məktəblərə, bağçalara gedə bilmirlər bu küçəklərin əlindən. Böyüklər hərəkət eləyə bilmirlər. Hər yön küçəklərindən doludur. Yüksək cərimələr tətbiq eləyirlər. İnsanların belə əsəblərini də pozublar. Belə dişləyir bəzən quduzluq əmələ gəlir, xəstəlik əmələ gəlir. Bu da sağlamlıq məsələsidir. Mən xahiş edirəm ki, bu məsələni də bir diqqət edək. Nə bilim, kareya sataq, yığaq onları, çinə sataq. Mümkün dur hərəkət eləmək, belə şey olmaz.